Razlaşmaya görə Ermənistan Kəlbəcəri noyabrın 15-nə dək, Ağdam rayonu və Qazax rayonunun işğal altında olan kəndlərini noyabrın 20-sinə dək, Laçını isə dekabrın 1-nə dək Azərbaycana qaytarmalıdır. Telegraf.com xəbər verir ki, bunu Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan söyləyib. İşğalın ardından evlərindən didərgin salınan azərbaycanlılar BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının nəzarəti altında yurtlarına geri dönəcəklər. O qeyd edib.